İnsanlar artıq açıq şəkildə danışır ki, iyun ayında Xankəndi Bakının əlinə keçəcək. Bu barədə Qarabağdakı erməni separatçıların keçmiş ombudsmanı Ruben Məlikyan, Azərbaycanlı fəal Əhməd Şahidovun açıqlamasına reaksiyasında yazıb. Hesab edirəm ki, ortada sadə bir Azərbaycanlı Türkiyə-Nikol anlaşması var. İnsanlar artıq bu barədə açıq şəkildə danışırlar. Qısaca desək, hər şey edilməlidir ki, Türkiyə-Nikol seçkilərdə məğlub olsun. Bütün güc sərf olunmalıdır ki, seçkilərin saxtalaşdırılmasının qarşısı alınsın. Anlamaq lazımdır ki, istənilən Türkiyə-Nikol düşməndir. O bildirib, qeyd edək ki, İctimai Fəal Əhməd Şahidovun sosial şəbəkə hesabında iyunda Xankəndi Bakının tam nəzarətində olacaq. İstər güc, istərsə sülh yolu ilə sözləri Ermənistanda müzakirələrə səbəb olub. 10 noyabr bəyanatında aydın şəkildə yazılıb ki, Xankəndi və digər şəhərlər tədricən Azərbaycan ordusunun nəzarətinə keçəcək. Nikol Paşinyandan soruşun, Əhməd Şahidov yazıb. Bunun ardınca Qarabağ separatçıları təksib yayıblar və Xankəndini Rus sülh məramlıları eləcə də Artsaq ordusunun qoruduğunu elan ediblər.